nəzərdə tutmuşuq ki, bəli, həmin arsanın da yenidən qazılıb əhalinin istifadəsinə verilməsi yəni mümkün olsun. Ağcabədə rayon suvarma sistemləri idarəsinin nümayəndəsi Fəryad Cəfərovun 2022-ci il aprelin 8-i efirə gedən problem verilişində Ağcabədə rayon Taynaq kənd sakinlərinə verdiyi vəddi. Nəinki həmin kənd sakinlərinə elə bizim verilişin əməkdaşı Novruz Vəliyevə də. Həmin gün efirə gedən buraxılışımızda Ağcabədə rayon Taynaq kənd sakinlərinin üzləşdiyi problemi işıqlandırmışdıq. Belə ki, onlar kəndin 2015-ci ildən işləməyən artezyan quyusundan şikayətçi idi. Xatırladım ki, 45 metr dərinliyində olan artezyana cəmi 2 metr həcmində su dolurdu ki, bununla kənd təsərrüfatı ilə məşğul olan insanlar nə öz əkin sahələrini, nə də heyvanlarını suvara bilmirdi. Ailə dolanışıqlarının əkib becərdiyi məhsulla təmin etdiklərini deyən sakinlər hazırda artezyanın tamamilə işləməməsi səbəbindən 50 hektara yaxın torpaq sahələrində əkdikləri məhsulun məhv olmasını bildirir. 70 il qabaq qazılan və istismar müddətini 2015-ci ildə başa vuran artezyanın dəyişdirilməsinə aidiyyəti qurumlar tərəfindən hər il vəd verilirdi. Amma sakinlərin gözləri yolda qaldığından onlar üst tutur problem verilişinə. Qeyd etdiyim kimi, aprelin 8-i efirə gedən verilişimizdə Ağcabədə rayon suvarma sistemləri idarəsinin nümayəndəsi Fəryad Cəfərov vəd etsə də ki, kənddə yeni artezyan quyusu qazılacaq, bu vəddən artıq 3 ay keçməsinə baxmayaraq, kənd sakinləri yenə də əkin sahələrini suvara bilmir və hətta onlara ayrılan torpaqdan da imtina etmək istəyirlər. Bizə torpaq veriblər, suyumuz yoxdur, dolana bilmirik. Mən də qadın xeylağı. İndi bir yol göstərdin. Biz su istəyirik, ayrı bir şey yox. Dolanışığımız yoxdur. Bizim dolanışığımız bu torpaqdan idi. Su olmayandan sonra torpaqdan nə dolanaq, nə əkək, nə biçək. Heç bir şey götürməmişik. Biz su haqda, ancaq artisanla su haqda gəlmişik bura. İndi mən neyinə məliyəm? Mayor göstərsinlər, mən də o yolu gedim. Bizim sahəmiz pis vəziyyətdədir. Evdə 7 baş aləyik, dolanışımız yoxdur, torpaqdan dolanırıq. Dolana bilmirik. Yardım əllərini uzatsınlar. Biz 1 qram bilki məhsuldan hesab götürməmişik. Dolanışımız yoxdur, 170 ailə üzvü buradan dolanır. Hamısı bir illəri 1 kilo taxıl, 1 kilo arpa götürməyib, nə yonca götürməyib. Bir dənə maldarıqla dolanırıq, pambıq əkə bilmirik. Heç zat bil eləməmişik. Söz verirlər, əməl eləmirlər. Problemimiz odur ki, yanvar ayından artisanımız göstərdi. 5 il bundan qabaqda elə artisanımız dayanmış kimi idi. Amma indi təmiz dayanıb, quruyub, içində heç nə yoxdur. 7 aydır bundan qabaq demişik, gətirmişdik problem verilişini çəkdilər. Söz verdilər ki, düzəldəcəyik, bugünə qədər yoxdur. Bizə gedirik, deyir ki, tender keçiriləcək. Daha bir ilin 12 aydır, 17 ayı gedir. Yerdə 5 ay qalıb. 5 ayda artsan vurulacaq mı? Biz indi məcburuq ki, taxılımızı da təzdən toxumun alağa çək. Arpamızın da toxumun təzdən alağa çək. Yoncamızın da toxumun təzdən alağa çək. Hər şeyi sıfırdan başlayaq. Bu da bizə verilən sözün yerinə yetirilməməsidir. Qarabağ büromuzun əməkdaşı Novruz Vəliyev sakinlərlə görüşdükdən sonra üz tutdu Ağcabədə rayon suvarma sistemləri idarəsinə. Amma idarədən onun suallarını cavablandıran olmadı. Elə bizim Bakıdan etdiyimiz zənglərə də cavab verən olmadı. Məsələyə yenidən qayıdacağıq. Qurumdan verilən vədin nə zamansa öz təsdiqini tapacağı ümidi ilə.